Azərbaycanın qeyri-neft ixracında emal sənayesi önə keçir. Birinci rübün ixrac statistikası göstərir ki, Azərbaycanda qeyri-neft məhsulları ixracında emal sektoru ön plana çıxmağa başlayır. İndiyə kimi isə bu ixracda kənd təsərrüfatı məhsulları aparıcı idi. 2020-ci ilin birinci rübündə Azərbaycanın qeyri-neft ixracının dəyəri ötən ilin müvafiq dövrü ilə müqayisədə 16,4% artaraq 501,6 milyon Amerika Birləşmiş Ştatları dolları təşkil edib. Bu müjdəli xəbəri ölkə ictimaiyyətinə ilk olaraq çatdıran İqtisadiyyat Naziri Mikhail Jabbarov bu uğuru Azərbaycan iqtisadiyyatının koronavirus pandemiyası dövründə də dayanıqlığının göstəricisi adlandırıb. 2021-ci ilin yanvar-mart ayları üzrə qeyri-neft ixracının həcmi müstəqillik illərinin analoji dövrü ilə müqayisədə rekord göstəricidir. Bu ilin ilk 3 ayında qeyri-neft məhsulların ixracı ilk dəfə olaraq 500 milyon Amerika Birləşmiş Ştatları dollarını ötüb deyə nazir əlavə edib. Dövlət Gömrük Komitəsinin məlumatına görə 2020-ci ilin birinci rübündə Azərbaycandan 429 milyon dollarlıq qeyri-neft məhsulu ixrac edilib. Göründüyü kimi, ötən ilin uyğun dövrü ilə müqayisədə 2020-ci ilin birinci rübündə qeyri-neft ixracı 72,6 milyon dollar artıb. Mühüm məsələ ondan ibarətdir ki, 2020-ci ilin birinci rübü ərzində Azərbaycan Respublikasında sərt karantin rejimi tətbiq edilmirdi. Əsasən aprel ayından başladı. Amma 2021-ci ilin birinci rübü ərzində ölkəmiz karantin rejimi və COVID pandemiyasının təsiri ilə fəaliyyət göstərirdi. Buna baxmayaraq, ixracatçılarımız bu ilin birinci rübündə, ötən ilin birinci rübü ilə müqayisədə fakti qiymətlərlə ixracın artımına nail olublar. İqtisadi İslahatların Təhlili və Kommunikasiya Mərkəzinin apardığı müqayisəli araşdırma göstəricilərinə baxdıqda müəyyən etmək olur ki, artım əsasən emal sektoru məhsullarında təmin edilir. Ramil Hüseyin bu məsələdə pambıq mahlıcının lideri olduğunu vurğulayır. İxracımızda önə çıxan məhsullardan biri pambıq mahlıcıdır ki, cari ilin birinci rübü ərzində 70 milyon ABŞ dolları dəyərində pambıq mahlıcı ixrac edilibdir və ötən ilin müvafiq dövrü ilə müqayisədə pambıq mahlıcının ixracı 60% artıbdır. Eyni zamanda Azərbaycan Respublikasından şəkər ixracında bu ilin birinci rübündə artım müşahidə olunur və bu 3,1 dəfə artım qeyd alınıbdır şəkər ixracında. Həmçinin alüminium ixracında 100%-ə yaxın artım qeyd alınıbdır. Qara metal və ondan hazırlanan məmulatların ixracında isə 86% artım qeyd alınıbdır. Burada bir nüansla qeyd edeyim ki, bu ilin birinci rübü ərzində meyvə tərəvəz ixracında 14%-lik azalma müşahidə olunubdur. Bunun da əsas səbəblərindən biri bildiyiniz kimi ötən ilin dekabr ayından etibarən Azərbaycanın pomidor ixracına yaranan müəyyən maneələr idi ki, Rusiya Federasiyasına ixrac edəndə müəyyən problemlər yaranmışdı. Bu da yanvar və fevral aylarında pomidor ixracında özünü əks etdirmişdi və hazırda vəziyyət düzəldilməsi istiqamətində ciddi işlər gedir. Əslində pomidor 2020-ci ilin qeyri-neft ixracının lideri olub. 2020-ci ildə Azərbaycandan 201 milyon dollarlıq pomidor ixrac edilib və Azərbaycan Rusiyaya ən çox pomidor ixrac edən ölkə kimi mövqelərini möhkəmləndirib. Rusiyada yaranmış əngəllər sayəsində ilk 2 ayda baş vermiş azalma yetərincə sərt olub. Məsələn, 2020-ci ilin yanvar-fevral aylarında Azərbaycandan 24,7 milyon dollardan artıq pomidor ixrac edilmişdirsə, 2020-ci ilin uyğun 2 ayında 14,2 milyon dollar təşkil edib. Göründüyü kimi azalma 57%-dən çox olub. Mart ayında vəziyyətin düzəlməsinə baxmayaraq, 2 ayın göstəricisi ümumi rüblük göstəricidə azalmaya səbəb olub. Amma bu geriləmə iqtisadiyyatın emal sektorlarına aid bir neçə məhsulun ixracının artımı ilə kompensasiya edilib və bu məsələdə pambıq mahlıcının artmasının bir sıra müsbət manipulyativ effektləri var. Pambıq mahlıcı emal məhsuludur və təxminən 3 kilogram xam pambığın emalından 1 kilogram mahlıc əldə edilir. Təbii ki, pambığı xam satmaqdan emal edərək mahlıc kimi satmaq ölkəyə daha çox gəlir gətirir. Bu, həmçinin əyalət bölgələrində ilin bütün dövrlərində məşğulluğun təmin edilməsinə imkan yaradır. Azərbaycanda son illərdə ardıcıl olaraq bu sektora yatırılan sərmayələr pambığı bir neçə səviyyədə emal etməyə imkan verir. Hazırda ölkədə 23 pambıq mahlıcı zavodu, 7 iplik istehsalı fabriki, 3 pambıq yağı istehsalı müəssisəsi fəaliyyət göstərir. Bir pambıq təmizləmə zavodunda təxminən 100 nəfər işləyir. Bütövlükdə götürəndə bu ölkənin əyalət rayonlarında yaradılmış minlərlə iş yeri deməkdir. Yəni, bu sərmayə qoyuluşları regionlarda əhalinin məşğulluğunu artırmaqla sosial rifahı yaxşılaşdırıb. Ən əsası isə bu sərmayələr pambıq mahlıcı istehsalını artırmağa imkan yaradıb ki, bu ölkənin qeyri-neft ixracı vasitəsilə valyuta gəlirlərinin artırılmasına imkan verir.
Birinci rübün ixrac statistikasının pandemiya şəraitində artım nümayiş etdirən daha bir göstəricisi xurma ixracıdır. Bu ilin əvvəlində əsasən ötən ildə yığılmış məhsul satıldığından ixrac əsasən yanvar-fevral aylarında gerçəkləşdirilib. Bu prosesdə də ötən ilin uyğun ayları ilə müqayisədə maraqlı trend müşahidə edilib. Belə ki, 2021-ci ilin yanvar-fevral aylarında Azərbaycandan 27,9 milyon dollarlıq xurma ixrac edilib. Bu, 2020-ci ilin yanvar-fevral aylarının göstəricisindən təxminən 2 dəfə çoxdur. Ötən ilin uyğun dövründə ölkədən cəmi 14,1 milyon dollarlıq xurma ixrac edilmişdi. Bu artım Azərbaycanda xurma ixracındakı vəziyyətin logistik baxımdan yaxşılaşmasının göstəricisidir. Belə ki, iş adamları xurmanı ambarlarda saxlayaraq, xarici bazarlarda qiymətin qalxmasından sonra ixrac edirlər. Uyğun olaraq, xurma vasitəsilə ölkəyə daxil olan pullar da artır. Bu, təbii ki, hər şeydən öncə Azərbaycan fermerini daha çox xurma istehsal etməyə həvəsləndirir ki, bu, kənd ailələrinin rifahını yaxşılaşdırmağa imkan yaradır. Ən əsası isə ölkə əlavə valyuta mənbələri əldə edir ki, milli valyuta manatın xarici təhdidləri qarşısında daha güclü olması üçün əlavə imkanlar yaranır. Lakin bütün bunlarla yanaşı, hökumətin qeyri-neft ixracının artırılması ilə bağlı siyasəti ardıcıl olaraq davam etməlidir. Azərbaycan ənənəvi ixrac istiqamətlərini dərinləşdirməli, daha yeni ixrac istiqamətləri tapmalıdır. Ölkə post-neft dövrünə indidən hazırlaşmalıdır. Sir deyil ki, təkcə 2020-ci ildə ölkə 1,6 milyard dollarlıq qida məhsulu idxal edib. Bunun bir qismi yerli istehsalla əvəz edilə bilsə də, əsas hissəsi məcburi idxaldır. Bunun üzərinə Azərbaycanın hər il məcburi idxal etdiyi təxminən 1 milyard dollarlıq metal, taxta və digər tikinti materiallarını, 1,5 milyard dollarlıq maşın və nəqliyyat vasitələrini gəldikdə, ölkənin neft tamili nəzərə alınmadıqda ildə 4 milyard dollarlıq, yəni rübdə 1 milyard dollarlıq idxala məcbur olduğu göz qabağındadır. Bu isə məhz yerli xammal əsasında emal edilmiş qeyri neft ixracı hesabına kompensasiya edilə bilər. Həlli isə biz ölkə olaraq 500 milyon dollarlıq bariyeri keçə bilmişik. Yəni bu işdə rahatlanmaq olmaz və qeyri neft ixracının artımı üzrə hökumətin apardığı uğurlu siyasət davam etdirilməlidir. İqtisadi İslahatların Təhlili və Kommunikasiya Mərkəzinin icraçı direktorunun müavini Ramil Hüseyin bildirir ki, hökumət bu hədəfə tezliklə çatılmasını planlaşdırır. Azərbaycanın 2025-ci ilə kimi hədəfi də adam başına 450 dollar dəyərində qeyri-neft sektoruna aid ixrac həyata keçirməlidir. Bu da 10 milyondan artıq olduğu üçün əhalimiz 4,5 milyarddan artıq məbləğdə qeyri-neft sektoru üzrə ixrac reallaşdırılmalıdır. Ramil Hüseyin bu göstəricinin əsasən emal sektoru məhsullarının hesabına əldə ediləcəyini bildirir. Yəni, pambıq emalının dərinləşdirilməsi hesabına mahlıcla yanaşı iplik ixracının da artırılması nəzərdə tutulur. Həmçinin pambıq çiğidindən alınan mətbəx yağı ixracının artırılması da nəzərdə tutulur ki, bu ölkənin valyuta gəlirlərini artırmaqla yanaşı, xüsusən də Aran rayonlarında yeni iş yerlərinin sayını artıracaq. Pambıq əkinləri böyüyəcək və əhalinin güzaranı yaxşılaşacaq.